Azərbaycanda yanvarın 10-da gözlənilən hava proqnozu açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən axşamaza verilən məlumata görə, sabah Bakıda və Afşaran yarımadasında hava şəraiti yanvarın 10-da qeyri-sabit olacaq, ara bir yağış yağacaq, bəzi yerlərdə sulu qara keçəcək, güclü şimal-qərb küləyi əsəcək, günün ikinci yarısında mülayimləşəcək. Havanın temperaturunun Bakıda və Afşaran yarımadasında gecə və gündüz 2-5 dərəcə isti olacağı gözlənilir. Atmosfer təzyiqi normadan yüksək 764 mm civə sütunundan 773 mm civə sütununa yüksələcək. Nisbi rütubət 80-90% təşkil edəcək. Azərbaycanın rayonlarında yanvarın 10-da bəzi yerlərdə arabir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı, əsasən şimal və şərq rayonlarında intensiv olacağı gözlənilir. Arabir duman olacaq, qərb küləyi əsəcək. Ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturunun gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 4-8 dərəcə isti, dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxta olacağı gözlənilir. Tibbi meteoroloji proqnoza görə yanvarın 9-u axşamdan 10-u axşama dək Afşaran yarımadasında güclü xəzri küləy fonunda temperaturun aşağı enəcəyi gözlənilir ki, bu da mütəxəssis insanlar üçün əlverişsizdir.